Kanalımıza müraciət edən Gədəbəy rayon İnəkboğan və Kərimli kənd sakinləri kəndlərində maye qazın olmamasından şikayətçidirlər. Kənd sakinləri bildirib ki, qaz kəməri adı çəkilən kənd ərazisindən keçsə də kəndə maye qaz verilmir. Sakinlər dəfələrlə müraciət etdikləri Gədəbəy rayon icra hakimiyyəti və qaz istismar idarəsindən əliboş qayıdıblar. Belə ki, qaz istismar idarəsindən sakinlərə adı çəkilən kəndlərin qazlaşması üçün hər hansısa dövlət layihəsi nəzərdə tutulmadığı bildirilib. Sakinlər şəxsi hesablarına maye qazın çəkilməsi üçün isə 1000-1200 manat məbləğində vəsait istənilməsini iddia ediblər. Meyvə ağaclarının və meşələrin məhv edilməməsi üçün kəndin tez bir zamanda maye qazla təmin edilməsi üçün kənd sakinləri ölkə başçısından və aidiyyatı qurumlardan yardım istəyib. Cənab Prezident, Allah sizi qorusun, Allah sizi bu ölkənin üstünü nəsiz etməsin. Mən əsəbi xəstəm, travma almış adamım, 24 il bir ikiyə tundurada hər bir yolu keçmişəm, oradan o tərəfə yaşayış yoxdur. Biz deyirik ki, bizə köməkləri qayırmışlarım, Allah sizi var eləsin, 1938-ci ildə Gədəbəy rayonu Kərimli kəndində anadan olmuşam. Hər bir borcumu yerinə yetirəndə hər bir 50 il olmuşam. Bana göstərdiyiniz qanıya görə sizə minnətdaram. Hamı sizin can sağlığınızı istəyirik. Bu çənəm əlinizi uzadın, bu Allahın bu balasından bizi qutarın, soyuq bizi qırır. Allah sizi var eləsin. Bu kənd qaz sarıdan çox problem yaşayır. Yani bu qış ayları gələndə həqiqətən, yani yəqin ki burada çox adam deyə bilər ki, yani durulası olmur. Kəndin soyuğundan, kəndin soyuğu o qədər dərəcədə güclü olur. Yani evdə 2 maşından bir qışı yola vermək olmur. Bu maşının da bir 550 manata artıq ən alçağısı gəlib evə, yani qapıya çıxır. Ona görə mən özüm ailəliyəm ki, uşağım var, heç bir yerdə işləmirəm. Məcburam ki, haradansa gedib fəhləli gedib nə iləsə bu odun almalıcaq. Fəhləlik olmadısa, bu haqqın da qış odun olmadısa dolanışıq demoloji yox. Mən də cənab prezidentdən xahiş edirəm və bu işə baxan orqanlardan bizim kəndi qazına təmin eləsinlər. Çünki doğrudan kənddə yaşlı insanlar çoxdur. Kənddə əziyyət çəkən insanlar çoxdur. Qış vaxtı odun yara bilmir, ocağını qalaya bilmir. Çox çətinlik çəkir. Özünüz də çəkmək istəyirsinizsə, vəsait, öz vəsaitinizlə çəkdirə bilərsiniz. Mənim qapıda odun ağac qalmıyor. Armud ağacı, alma ağacı, meyvə ağaclarının hamısını məhv eləmişik. Məcburam meşədən odun, yəni pul olmayanda məcburam gedib oğurluq eləməyə başlayırsan meşədən. Burada cərimə gəlir. İndi məcbursan onu ödəyəsən. Evimizi öz həyətimizdə şaqasılarla bir kəsimiz gələcəyi yoxdur. Qışa qalmışdı, qardaş qırıb qurtarmışam. Qazımız yoxdur. Neçə illərdir bu hal nə yandırır? Qaz deyə, qaz çəkilsin deyə hara müraciət eləmək? Yani elə bir yer qalmayıb məncə. Çox yerlərə yazılıb kəndimizin. Hərbəlili var, qazisi var. Evində ər ölmüş qadın var. Məsələn, mən gedib neçədən gətirə bilirəm. O evində ər ölmüş dul qadın gedib gətirə bilmir. Onun odunu kim verir? Onun yanacağını kim verir? Devlətdən istəməli. Devlətə də müraciət edirsən, yerli nümayəndəsi var, icra hakimiyyəti var, prokurorluğu var. Hər birinə müraciət edirək, baxılmır. Prezident administrasiyasına, Prezident administrasiyasına, sizə cavab məktubunda gəlir. Cavab məktubunda gəlir ki, güya kənd qazlaşdırılıb, amma halbuki görürsəniz qazlaşdırılıb. Öz şotunuza, öz şotuna da 1000 manatdan başlayır. Summa 1000 manatdan başlayır. Burada da heç kimdə 1000 manat yoxdur ki, deyəsən qazlaşdırılıb. Bizim prezidentimizdən xahişimiz, müraciətimiz odur ki, bizi qazla təmin eləsin. Qazımız yox, işığımız torpaqlar pis vəziyyətdədir, hamısı asılı vəziyyətdədir. Suyumuz yox, heç bir şəraitimiz yox demək olar ki, bu kənd balaca olmağına baxmayaraq. Bu kəndin alimi də var, professor da var. Elə balaca olmağına baxma, böyük rəhli bir kənd olur. Sizdən artıq da xahiş edirik. Bizim bu qaz məsələmizi həll edəcəyik. 20 metr evlə qazın arasında yol. Bəli, ana dinə bax, bu durduğumuz yerdə. Ev də budur. 20 metrə. Bizim bu balaca kənd, bu 65 evin qazı yox. Qardaş, sənə qurban olum. İldə bir inək satıb, bir maşın odun bir gör. 1200 manat gərək.
2 maşın odun alsa 2 biz yaz açıq. Bu dağ yerdə, bu qarın içində, bu boranın içində gərək qalıyasan ikisiniz. Nə suyumuz var, nə işığımız var. Pis vəziyyətdədir, nə yolumuz bərbat gündədir, hər bir şey. Dəfələrlə müraciət edirik, dəfələrlə işıqlandırırıq qardaşız. Bizdə yardım edək yox. Mən devlətindən, devlət başından xahiş edirik. Bir vətəndaş kimi. Bizim bu qaz məsələmizdir. Kəndimizdə hətta məntəqələrdir, məntəqə yoxdur, tibb bacıları bilinmir kimlərdir. Hazırda kəndə tibb məntəqəsində? Yox, tibb məntəqəsində kimdə yoxdur, hətta tibb bacıları da bilinmir ki, kimlərdir. Dəfələrlə deyilməsinə baxmayaraq, heç bu haqda heç bir tədbir də görülmür. Hadicə qaz bax, bu durduğumuz yerdən keçir, mərkəzi qaz xəndir. Durduğumuz yerdən keçir. Bu kəndin tabiəsiliyində olan qəsəbələrə qaz çəkilir devlət tərəfindən. Kəndin özündə bir qrup adamlar asan xidmətlə qazını çəkir. Qalan adamlar da çəkə bilmir. Şəxsən mən özüm prezident aparatının qanal xəttinə zəng eləmişəm. Mənə Azərqaz şirkətindən birləşdirirlər, mənə deyirlər ki, get siz asan xidmətlə çəkdir. Asan xidmətlə o vaxt çəkdirərəm ki, qazla, suyla, ışıqla kənd təmin olar, ondan sonra mən evimi tikdirərim, mən onda Yevonun layihəsini tuturub, devlətə pulu keçirib, çəkdirərim. Bu nə deməkdir? Bu vəzifədə oturanların müəyyənləri elə danışır ki, güya heç kim heçinə bilmir. Hasil zamanlar, bu dəqiqə kompüterlə hər şey hərəkət edir. Belə olmaz axı, bu boyda haqsızlıqlar olmaz, köməkdarlıq lazımdır. Hamı dərk eləməlidir ki, axı günün bu gündə heç kim heç kimi aldatmasın, hamı düzgün iş görsün. Yoxsa kənd mənim, qaz, mərkəzi qaz xətti mənim kəndimin içindən keçə, qonşu kəndlərə. Hazırda qaz xətti sizin kənd arasında. Bəli, bax, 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 yerdən düşsün, bax, gedir. Ermənistanın sərhəddinə. Orada açıq, bax, yerə görə bilərsiniz. Siz Ermənistanın sərhəddinə, Şırıq kəndinə gedir. Bu qaz xətti. Bizim kəndin içindən keçir. Axı, nətər bu kəndə qaz verir? 2013-ün layihəsi tuturub, güya qazına təmin olunur. Güya bu qalan evlər, hamısı bu qaz xəttidir, qaz çəkiləndən sonra tikilən evlərdir. Mən 1957-ci ildə anad olmuşam. Onda mən Hasevdə yaşayırdım, Ucuzda yaşayırdım. Nətər axı bu məndən sonra çəkilib bu qazlar? Belə şey olar mı? Yəni buna görə xahiş edir. Bilirsən, yaşıllaşdırmadan məhvolub gedir, meşələrimiz məhvolub gedir. Cəmaat öz həyatiyanın sahəsində əkdiyi bar ağaçlarını artıq kəsib qalırlar. Axı, bu olmaz axı belə. Öz həyatiyanın sahənizdə olan ağaçları kəsib qalırlar. Bəli, cəmaat üzrə otaq bax, gedəndə yolun altında bax. Gedəndə bir baxın, yolun altında hamısını doğruyublar idi. Cəmaat üzrə doğruyur ağaçlarını. Bu yaşırlaşdırma məhvolub gedir. Həm bir yandan yaşırlaşdırmaya deyil artıraq. Bir yandan da bax, belə məhvolub gedir. Biri var, qaz olmuyor, gəl səsi, qaz yoxdur, heç bir yerdə yoxdur, biz də istifadə edə bilmirik. Yoxsa bizdən kənara qaz çəkilsin, biz burada qalaq. O müəyyən rəhbərlərə necə təsir edir? O rəhbərə gəlsin, bax, biz olan kimi, bizi kimi. O olsun, görəm, onun yanından qaz keçsin, ona necə təsir edir? Əgər bir növbə ilə gəlirsə də, buna heç kim incitməz. Bu müəyyən rəhbərlər, hörmətli prezidentimizə qarşı, bu xalqdan nifrət oyadır, bax, belə hərəkətlərinə görür. Bax, belə hərəkətlərini görür. Məndən köy oxarda qaz yanı bizdə yoxdur. Gəlində də elə suma deyirlər ki, adamın bu başını köyə qalır. Belə şey olmaz. Sizdən nə qədər istəyirlər qaz çəkməyə görə? Sizdən nə qədər məbləğ istəyirlər? Köyə, nə bilim, 400-500 manat. 1100 manat. Hər ev üçün 1000 manat. Hər ev üçün köyə yandırmır. Kəminki 5 metrəmiz, mənimki 10 metrə lazım. Məndən çox bir bax, belə. Əmələ gələsi deyil bu. Bu, heç olsun, sumu ilə heç mal ömrə çatdırmaq kəmələ eləcək. Bəs, evinizi hazırda nə ilə siz? Evimizi odunla, köylə, köflə, nə ilə siz? Bir maşını 500 manat. 500-600 manat, kimin imkanı var? O da qoldan meşələ geçsək, maşını aparsaq, zəng edirlər, zəng edəndən sonra qarıb soxurlar ora. Hə, bir verəndə də canlı yıxar, bax, vəziyyət belə. Yəni, qazı olmadığına görə çox əkəndir, hal-hazırda qışdır. Elə alə var, çözünü yoxdur, qalan olsun. Bağda qutarım. Bağda qutarım, qalan olsun.